Kim ki insanı sevər, aşiqi hürriyyət olur. Bəli, hürriyyət olan yerdə də insanlıq olur. Mirzə Ləhbər Sabirimizin qələmə aldığı bu misralarda sənət adamlarının, yaradıcıların necə də azadlıq və xalq aşiqiləri olduğunu görmək olur. Kanal 13-də xəbərlərin icmalını iç, malda izləyirsiniz. Studiyada Arzu Sayadoğludur, dəyərli izləyicilər. Sənət adamları demişkən, son vaxtlarda mətbuatdan oxuduq ki, Gəncə Dövlət Teatrının aparıcı aktrisası əməkdar artist Kəmalə Mahmudovanın səhhətində problem yaranıb. Aktrisanın kiraya qaldığı evdə halı qəfildən pisləşib. O, dərhal təcili tibbi yardıma müraciət edib. Təkcə bu xəbər göstərir ki, əməkdən fayda görməyən bir xalq halına salınmışıq. Nə qocalanda yaşlısı təqaid ala, nə gənci əməyinin qarşılığında normal qazana, nə də yaşı 35-i ötənlər isə özünə iş tapa bilir bu ölkədə. Əməksiz xalqın əməkdar artistləri də. Eyni şəkildə xalqına bənzəyir. Kiçik bir girişdən sonra beləliklə xəbərlərin yekununa start veririk. Elə bu anda lütfən videomuzu mütləq şəkildə bəyənin və ən böyük xahişimiz isə bu videonu sonacan izləyin. Bəli, son vaxtlarda ölkəmizdə və dünyada bir çox olaylar gerçəkləşdi. Gündəm son dərəcə qaynar və önəm daşıyıcı şəkildə maraq oyandırdı. Bir tərəfdən Qarabağ qazisi Tofiq Yaqublunu 3-cü dəfə özdə şərləyərək 4 ildən artıq müddətə həbs edirlər. Bu şərləməyə etiraz olaraq Qarabağda ermənilərə güllə atan qazimiz öz həyatını riska ataraq xalqımız üçün ölüm acılığına başlayır. Digər bir xəbərdən oxuyuruq ki, azərbaycanlıların böyük maraqla izlədiyi və əksəriyyətinin rəğbət bəslədiyi Mübariz Mənsimovun bütün əmlakları London məhkəməsi tərəfindən dondurulur. Türkiyədə həbs edilməsi azmış kimi Mənsimova növbəti bir zərbə də endirilir. Həmçinin həftə içində oxuduq ki, 26 illik Belarus diktatoru əlinə silah alıb, onu 26 ildir vəzifədən qopmamasına qarşı ayağa qalxan, ona dirəniş göstərən xalqa qarşı əli silahlı gözdağı verir. Ardından Ukrayna Belarusla əlaqələrini dayandırır. Putin isə dəridən qabıqdan çıxır ki, Lukashenkonu öz kuklası kimi Belarus xalqının başında otursun. Onu xalq seçməsə də razılaşmalısınız ədası ilə. Digər tərəfdən Rus diktatoru Vladimir Putinin özü müxalif lider Aleksey Navalinin zəhərlətdirilməsində suçlanılır və bu cür xəbərləri oxuyuruq. Putinin əcəl zənginin çalındığı anlamına gəlir bunlar. Azərbaycanda xalqın milli düşüncəsinin oyanışı, Rus işğalına qarşı konkret mövqe sərgilənməsi, Putinə öz ölkəsində içəridən müxalif səslərin çoxalması, Belarusdakı xalqın ayağa qalxışı və xalqı həbsxanalara dolduran kukla diktatorun son çırpıntılarını, parklayışlarını səsləndirməsi keçmiş KGB-çi Putinin vəziyyətinin Rusça olduğunu deməyə əsas verir. Ölkəmizdə isə millətin hüquqlarını qoruyan parlamentdə uşaq pulu ilə bağlı işçi qrupun yaradılması doğru deyil, açıqlaması verdirilir. Komik və tragikomik olanı isə bu günlərdə oxuduq ki, Azərbaycanın əməkdar artisti özünə xadimə iş axtarır. Səhhətində problem yaransa da, əlaqsız və işsiz durumda qalıb. Əməyin tapılmadığı ölkədə əməkdar artist də olarmış. Deyirlər, utan, heç kəsə bir söz demə. Həq sözü deyirkən utana bilmirəm. Nə eləməli, göz görür əqlim kəsir, mən günəşi göydə dana bilmirəm, deyirdi dahi sənətkarımız Mirzə Ələhbər Sabir. Ay cəmaat. Paho, deməzsinizmi, Bakı Nəqliyyat Agentliyi, BNA, deputat Rüfət Quliyevi cərməliyir. Xəbərlərdən oxuyuruq. Sigaret monopolisti olduğu deyilən Rüfət bəy özdə. Dəyərli seyircilər, verilişimiz izləyərkən sizdən bir daha ricamız budur ki, kanalımıza abunə olaraq videonu bəyənəsiniz. Verilişə qaldığım yerdən davam edirəm. Çünki biz gücümüzü sizdən alırıq. Xalqın kanalıyıq və xalqa xidməti özümüzə şərəf və qürur sayırıq. İç mal verilişini izləyirsiniz varlı ölkənin kasıb sakinləri. Studiyada Arzu Sayadoğludur. Son vaxtların ən ciddi və hələ də danışılan xəbərləri isə işğalçı Rusiyanın Ermənistana 500 ton silah yardımı etməsidir. Qaniçən Rusun imperiya iştahı bizim balalarımızın qanının axıdılmasında, torpağa bastırılmasına səbəb olan bu hadisə ilə bağlı dövlətin ən yüksək məqamlarından bir açıqlamanın verilməməsi.
səsləndirilməməsi, üstəlik Qarabağda savaşan Tofiq Yaqublu kimi insanın şərlənməsi hakimiyyətin bu duruma razılaşdığının əyani göstəricisidir. Elə Müdafiə Nazirimiz Zakir Həsənovun Moskvaya dəvət edilincə çağırışa həmən baş üstə deyib anındaca getməsi də bu razılığın daha bir göstəricisidir. Bir vaxtlar yeni nazir olunca yalnız kükrəməyi bilən, indi isə səsi səmiri batan ordudakı rüşvətə son qoya bilməyən bu cənabla bağlı ayrıca bir mövzuda danışacağıq əlbəttə. Zakir Həsənovun ordunu başdan ayağa rüşvətistana çevirməsi sir deyil çoxlarına. Mövzuya davam edərək bildirim ki, həftənin az da olsa gözəl xəbərləri Xarici İşlər Nazirliyindən səsləndirilən Ermənistana silah tədarükü ciddi narahatlıq doğurub açıqlaması oldu. Xarici İşlər Nazirliyinin başçısı Ermənistanın Azərbaycanın yeni ərazilərini ələ keçirmək məqsədi güdməsi açıqdır kimi ifadələr səsləndirməsi, bunlar əslində qaniçən və işğalçı Rusiyaya və dünyaya mesaj vermiş olur. Görməm, baş üstə yumaram gözlərim, dinməm, mütiyəm, kəsərəm sözlərim, bir söz eşitməm, qulağım bağlaram, gülməm, pək şam səhər ağlaram, qanmam, bacarmam məni məzur tut, böyləcə təklifi amalı unut, qabili imkanım olur qanmamaq, məcmey nar içirə olub yanmamaq. Rəhmətlik sabirimizin yazmış olduğu bu diyaloq, Tofiq Yaqublu kimi haqqı deyən, onun cinayətlərini tənqid edənləri şərləyən cinayətkar hakimiyyətimizin xalqa qarşı münasibətinin açıq göstəricisidir. Siyasət həşəratları Erməniyə güllə atan xalqın igidlərini, General Polad Həşimovları satqınlıq və xəyanətlə silahla öldürtdürür, Tofiq bəy kimi Qarabağ qazisi rejimə meydan oxuyan insanları isə üçüncü dəfə şərlətdirərək ölüm azlığına məhkum edir. Həyatına, onun illərinə məhkəmə əlindən sui-qəsd təşkil edilir. Dəyərli izləyicilər, bu günlərdə oxuduq ki, Amerika Uyğur türklərinə qarşı edilən Çin zülümlərini soyqırım kimi tanımağa çalışır. Bəli, bəli, bizim xalqın qanına susuyan hakimiyyətimiz isə belə getsə öz xalqına etdiyi işgəncələri şərləmə həbsləri ilə tarixə düşəcək. Həbs demişkən, həbsdən çıxdıqdan sonra mövqeyi dəyişən möhtərəm İlqar bəy Məmmədov sonunda arzusunda olmaq istədiyi 234 min manata qovuşdu. Xəbərlərdə yazıldı ki, pul köçürməsi yoldaş Məmmədova edilib artıq. Əminəm ki, İlqar bəy bu sevinclə siyasət səhnəsində hələ uzun müddət öz siyasi oyunlarını davam etdirəcək. Xalqın siyasətə qarışımı, aktivliyi və etirazları gücləndikcə ölkəmizdə hər ötən ay Rusiya caynağından və Rus kuklası hakimiyyətimizin yumruğundan qurtulmağa doğru gedirik. Yəni, dediyim odur ki, ölkəmiz hər həftə gündən günə az da olsa azad olur. Ölkədəki qorxu imperiyası çökmək üzrədir. Xalqın oyanışının və iyulun 12-sində meydanlara çıxımının sonucudur ki, Kremlindəki siyasət tamahkarları Azərbaycanda xalqın istəyi və siyasətin hərəkətlənməsi ilə dalana dirənir. Və bu səbəblə Rusiyanın Xarici İşlər Nazirliyi Qarabağ danışıqları danışıq xatirinə aparılmamalıdır, deyir. Son vaxtların gündəmdə, yəni yadda qalan xəbərlərindən bir də bu oldu ki, Qarabağ qazisinin üçüncü dəfə şərlənərək zindana atılması ilə alovlanan vətəndaş etirazlarından sonra gündəmi bir anda dəyişdirmək üçün siyasi hakimiyyətimiz bir andaca real adlandırılan partiyanı və partiyasını Ədalət Vəliyevin deyimi ilə təbrik edir. Gündəmimiz zəngin, biz isə quşu gözündən vurmağa çalışan oxucular kimiyik. Həmçinin oxuduq ki, Azərqold qapalı səhmdar cəmiyyəti kəşf etdiyi yeni qızıl yatağının istismarına hazırlaşır. Deməzsinizmi, qızıl tapıblar. Digər bir xəbərlərdə məlum olur ki, Azərbaycanın Gənclər və İdman Naziri Rus modeli ilə iş, işrət və sevişmə maceraları yaşayıb. Я была в Азербайджане, я жила там полгода, у меня был очень крутой роман с министром спорта Азербайджана, ну, давно. Qarşılığında həmin rus qadınına milyonluq hədiyyələr, maddi sərvət dəstəyi verir və beləcə siz bu cür komik və faciəvi Azərbaycana oyanırsınız yaşadığınız hər gündə, dəyərli izləyicilər. Verilişimiz tamamlanmaq üzrədir, dəyərli izləyicilər. Proqramımızı Məmməd Arazdan həyatımda ən çox sevdiyim əsərlərindən biridir bu. Məmməd Arazdan gətirdiyim parçalarla yekun vurmaq istəyirəm. Ayağa dur, Azərbaycan.
Bunu bizə zaman deyir. Ayağa qalx, üfüqünə bir yaxşı bax, sərhəddinə bir yaxşı bax, sərhəddinin kəməninə bir yaxşı bax. Dur içindən qorxunu boğ, ölümünlə qalınını ayrı deylə. Varım yoxum səninləyəm, azım çoxum səninləyəm, şirin yuxum səninləyəm. Yıxın məni söz atından, atın məni tank altına, əzin məni xıncım xıncım, səninləyəm yatmış vulkan, səninləyəm ayağa dur Azərbaycan, səninləyəm. Bəli, verilişimiz tamamlanmaq üzrədir, əziz izləyicilər. Bilirəm, çətindir, ancaq bacarın, salamat qalın. Qala bildiyiniz qədər.